Mühərriki olan əlil arabalarının joystiklə idarə olunması asandır. Lakin bəzi əlil insanlar üçün hətta joystiki tutmaq da çətindir. Braziliyanın Campinas Dövlət Universitetinin tədqiqatçılarının dizayn etdikləri əlil arabaları üz ifadələri ilə idarə oluna bilər. 7 üz ifadəsi var və istifadəçi istədiyi 5 təbii komponenti seçə bilər. Kamera üz ifadəsini oxuyor və bunu əlil arabasının mühərriki üçün göstərişlərə çevirir. Tədqiqatçılar deyir ki, onlar səsdən çox üz ifadələrinə etibar edirlər. Çünki bəzi əlil insanlar sözləri düzgün ifadə etməkdə belə çətinlik çəkir. Üz ifadələri ilə idarə olunan əlil arabaları 2 ilə satışda olacaq. Qiyməti ucuz olmasa da, əgər istehsalçılar 3D çap texnologiyasından istifadə edə bilsə, qiymətlərin ucuzlaşması ehtimal edilir. Əlil arabaları insan bədəninin bir parçasıdır. Bu, belə düşünülməlidir. Londonda sərgidə nümayiş olunan bu prototip, əlil arabasına daha yüngül və rahat etməyin mümkünlüyünü göstərir. Oturacaq, arxa sökənəcək və ayaqları insanın bədən formasına görə 3D printerlə çap etmək mümkündür. Dizaynerlər deyir ki, əlil arabaları istehsalçıları artıq onların ideyaları ilə maraqlanmağa başlayıblar.